Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Abşeron rayon stansiyası Sumqayıt ərazisində yeni salınmış parkda eyni zamanda rayonun idarə müəssisə və təşkilatlarının həyətlərində Heydər Əliyev ilinə həsr olunan ağac əkmə aksiyaları və iməcilikləri təşkil olunub. Keçirilən tədbirdə rayon icra hakimiyyətinin başçısı Malik İsaqov, hüquq mühafizə orqanları, rayon icra hakimiyyətinin məsul işçiləri, inzibati ərazi dairələri üzrə nümayəndələr, idarə müəssisə təşkilat rəhbərləri, Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatı aparatının məsul işçiləri, partiya fəalları iştirak edib. Ağac əkmə aksiyasından sonra rayon icra hakimiyyətinin başçısı Malik İsaqov parkda asudə vaxt keçirən sakinlərlə görüşüb, onların bayramlarını təbrik edib. Bildirək ki, ümumilikdə ağac əkmə aksiyasında 500-dən çox ağac əkilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.